Bugündən etibarən hava şəraitinin nisbətən soyuyacağı proqnozlaşdırılır. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Şimal-qərb küləyinin güclənəcəyi gözlənilir. Havanın temperaturu gecə 17-19, gündüz 20-22 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çağacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu 21-16 dərəcə isti olacaq.